Salam aleyküm. 2018'in aslamantı bir dənə qapıda, bir dənə detalda əziyi var, o da ki düzələn bir şeydir. Super də qiymətə deyilir. Neçə deyilir, qardaşım? Cəmisi 9000 manat. Fikrin ciddi olsa, bir dənə bizlə əlaqə saxla, bir dənə maşına da bax. Qardaşım mənim, yenə dediyim kimi, il 2018'e super vəziyyətdədir. Remeninə kimi dəyişilib. Salon, 4 dənə təzə təkə. Uşaqlar, yeganə maşındır ki, adamla danışır. Qoymur sənə yolda darıxmağa, mənim qardaşım. Söhbət elə, hara kimi istəyirsən, söhbət elə getsin, bu qədər. Necə lazımdır? Özü 9000 manat o super qiymətdir. Bax, yenə deyirəm, təzə maşın, ili təzə maşın. Qardaşım, mexanika sürə bilirsənsə, üstünlüyü ver buna. Sür, geçsin. 1.7 motor özü ideal vəziyyətdə. Bir dənə bunun nəyə çatmır? Qaz quraşdırasan buna, sürəsən geçsin. Yenə dediyim kimi, ili 2018, asama, 1.7 motor, bomba kimi vəziyyətdə qiyməti 9000 manat. Nə sualın olsa, zəng elə, gəl maşına bax, bu qədər. Öpürəm gözlərinizdən, qismət olsa görüşərik. Həmişə dediyimiz kimi, ən zor maşınları biz satırıq. Sağ olun.